Salam əziz şagirdlər, sizləri xoş gördük. Təbiət dərsindən növbəti dərsimizə, təbiətdən növbət dərsimizə başlayırıq. Bugünkü dərsimizin mövzusu yarpaqlar olacaqdır. Bugünkü dərsimizdə biz nələrlə tanış olacağıq? Demək, yarpaqların funksiyaları haqqında qısa məlumat əldə edəcəyik. Yarpaqların xarici quruluşu və yarpaqların daxili quruluşu haqqında biliklər əldə edəcəyik. Bilirsiniz ki, yarpaqlar vegetativ orqanlarından biridir, gövdənin vegetativ orqanlarından biri olub, əsasən cavanzoğlar üzərində yerləşir, onların rəngi yaşıl olur, payıza doğru onların rəngi dəyişir və yavaş-yavaş tökülməyə başlayırlar. Digər vegetativ orqanlar kimi yarpağın da özünə məxsus funksiyaları vardır. Onların ən mühüm funksiyalarından biri fotosintez funksiyasıdır. Nədir fotosintez? Fotosintez günəş enerjisinin təsiri altında qeyri-üzvi maddələrdən üzüm maddələrinin əmələ gəlməsi prosesinə fotosintez deyilir. Məhz bu proses yarpaqlarda gedir və fotosintez prosesinin nəticəsində həm də oksigen qazı əmələ gəlir. Demək, əmələ gələn üzüm maddələrdən bitki həm özünü qidalandırır, həm də bütün canlı aləmi qidalandırır. Doğrudan da belədir uşaqlar, ona görə ki, bütün canlılar öz qidasını məhz bitkilərdən başlayır. Fotosintez zamanı eyni zamanda dedi ki, oksigen əmələ gəlir. Oksigen isə bizim tənəffüs etdiyimiz qazdır. Fotosintez nəticəsində həm də hava təmizlənir. Eyni zamanda ona görə ki, bu prosesdə karbon qazı da udulur. İkinci funksiyası qazlar mübadiləsidir. Qazlar mübadiləsi nədir? Tənəffüs deməkdir. Yəni, bu proses zamanı yarpaqlarda tənəffüs edirlər, onlar oksigeni qəbul edirlər və əvəzində karbon qazını havaya buraxırlar. Üçüncü funksiyası transpirasiya funksiyasıdır. Buna başqa cürə suyun buxarlanması da deyilir. Siz bilirsiniz ki, bütün bioloji və kimyəvi proseslərin hamısı yarpaqda suyun iştirakı ilə gedir və bu zaman su artıqlıq etdikdə bitkidə onda yarpaqlar vasitəsilə buxarlanır. Yarpaqların eyni zamanda digər əlavə funksiyaları da var. Gördüyünüz kimi, onlardan biri müdafiə funksiyasıdır. Bunu necə başa düşmək olar? Yarpaqlar bəzən görürsən ki, tikanlara çevrilir və o bitkini qoruyur. Çünki tikanlı bitkiyə heyvanlar yaxın gəlmir. Digər funksiyası dayaq funksiyasıdır. Bəzi yarpaqların uç hissəsi, məsələn, noxud bitkisində olduğu kimi bığcıqlara çevrilir ki, o da dayaq rolunu görür. Qidalanma funksiyası, bu isə bilirsiniz, uşaqlar, elə bitkilər var ki, onlar həşəratlarla qidalanırlar. Bu zaman həşəratların möhtəviyyatını sorurlar və bu prosesi yarpaqlar yerinə yetirir. Növbəti vegetativ çoxalma funksiyasıdır. Bilirsiniz ki, yarpaqlar özündən əlavə köklər buraxır. Əgər suyun içinə qoysaq, bu zaman həmin yarpağı torpağın hansı nahiyəsinə əkirik və ondan yeni bitki əmələ gəlir. İndi gəlin görək, yarpaqlar necə inkişaf edirlər, başlanğıcını nədən götürürlər? Yarpaqlar başlanğıcını tumurcuqdan götürürlər. Görürsünüz, bu vegetativ tumurcuqdur. Vegetativ tumurcuğun içərisində gövdə başlanğıcı var. Eyni zamanda burada yarpaq başlanğıcları da var, görürsünüz. Yarpaq başlanğıcları buradan gördüyün kimi gövdə başlanğıcının qoltuq nahiyəsindən götürürlər öz başlanğıclarını. Yəni, yarpaqlar öz başlanğıcını gövdənin qoltuq nahiyəsindən, yəni qoltuq tumurcuğundan götürürlər. İndi gəlin yarpaqların xarici quruluşu ilə tanış olaq. Yarpaqlar əsasən iki hissədən ibarətdir. Saplaq hissədən və yarpaq ayası hissədən. Saplaq hissədə özü uzun ola bilər, qısa ola bilər. Hətta elə yarpaqlar var ki, onlar hətta saplaqsızdırlar. Məsələn, burada gördüyümüz kimi, görürsünüz, bu uzun saplaqlı yarpaqdır, gövdəyə birləşibdir. Burada isə, bu iki bitkidə isə heç saplaq yoxdur, bəs onlar gövdə necə birləşiblər? Yarpaqlar aşağı hissədən qıf kimi bükülüblər və elə bil ki, gövdəni qucaqlayıblar. Belə yarpaqları oturaq yarpaqlar deyilir. Yarpaqların özləri isə qıf şəkillidir. Burada isə gördüyünüz kimi, yarpaq altı hissədir ki, yarpaq altlığı deyirlər və yarpaq altlığının köməyində yarpaq gövdəyə birləşibdir.
Yarpaqlar saplan üzerinde yerleşen ayanın sayına göre de iki büyük grupa bölünürler, sade yarpaqlar ve mürekkep yarpaqlar. Eğer bir saplağın üzerinde bir tane aya varsa, bunlara sade yarpaqlar deyilir. Eğer bir saplağın üzerinde bir neçe aya varsa, bunlara ise mürekkep yarpaqlar deyirlər. Sade yarpaqlar hem de ki bu yarpaqların harici dilimlerine göre de farklanırlar. Belə ki fikir görürsünüz, bunlar dilimli yarpaqlardır, kenarları. Bunlar isə bölümlü yarpaqlardır, bu isə yarımlı yarpaq hesab olunur. Əgər dilimin, kəsiyin ölçüsü, yarpağın ölçüsünün 1/4-dən azdırsa da buna dilimli yarpaq deyilir. Əgər kəsiklər bu ana xəttə çatmayıblarsa da buna bölümlü yarpaq deyirlər. Əgər yarpaqların ayaları, o bölünən hissələr düz saplağa yaxındırlarsa da buna yarımlı yarpaqlar deyilir. Sadə yarpaqlar gördüyünüz kimi, ümumiyyətlə, nəinki sadə yarpaqlar, həm də bütün yarpaqlar quruluşuna görə, formasına görə, qalınlığına görə, böyüklüyünə görə çox müxtəlifdirlər. Məsələn, baxın, bu iynəyə oxşuyur, buna iynə yarpaq deyilir, bu xətvari yarpaqdır, bu fikir verirsiniz, forması yumurtaya oxşuyur, ona görə yumurta varı yarpaqdır. Baxın, bu ürəyə oxşuyur, ürək varı yarpaq, bu tərsinə çevrilmiş yumurta varı yarpaqdır. Fikir verirsiniz, bu böyrəyə oxşuyur, böyrək varı yarpaq, bu kürək varı yarpaq. Baxırsınız, oxa oxşuyur, oxa ox varı yarpaq, xəncərə oxşadığına görə xəncər varı yarpaq. Bu isə dairəvi yarpaqdır, oval yarpaqdır, uzun sov yarpaqdır. Bu isə romba oxşuyur. Fikir verirsiniz mi uşaqlar, nə qədər yarpaqlar xarici görünüşcə müxtəlifdirlər. Bunlar isə gördüyümüz kimi mürəkkəb yarpaqlardır. Mürəkkəb yarpaqlarında özlərdə müxtəlif olur. Baxırsınız, buna bu barmaq varı yarpaqdır, görürsünüz, barmağa oxşuyur, əsasən at şabalında olur. Tək varı, bu tək varı lələk yarpaqdır. Nəyə görə biz tək varı deyirik? Çünki bir dənə yarpaqla qutarır. Bu isə cüt varı lələk yarpaqdır, lələk varı yarpaqdır. Fikir verirsiniz, iki dənə yarpaqla qutarır. Tək lələk varı yarpaq, məsələn, qoz bitkisinin yarpaqları bu formada olur. Bu isə, məsələn, sarı akasiya bitkisində olur. Gördüyünüzsə, bu üçər yarpaqdır. Görürsünüz, bir buğundan üç dənə yarpaq çıxıbdır. Məsələn, üç yarpaq yoncanın yarpaqları belə quruluşda olur. Yarpaqlar eyni zamanda gövdənin üzərində düzülüş qaydasına görə müxtəlif olurlar. Əgər bir buğumdan bir yarpaq çıxırsa, buna növbəli düzülüş deyilir. Əgər bir buğumdan iki yarpaq, yani bax görürsünüz, qarşı-qarşıya durursa, buna düzülüş deyilir. Burada isə bir buğumdan görürsünüz, bir neçə dənə yarpaq çıxıbdır, ona görə də buna topalı düzülüş deyilir. Yarpaqlar eyni zamanda damarlanmasına görə də müxtəlif olurlar. Əgər biz yarpaqları əlimizə alıb baxsaq, onların içərisində damarlar çox gözəl görmüş olarıq. Damarlar ümumiyyətlə yarpağa möhkəmlik verir və eyni zamanda damarlarda su və suda həll olunmuş mineral maddələr hərəkət edir. Baxırsınız, bu damar ana damardır. Ana damardan kənarlara görürsünüz, nə qədər xırda damarlar tor əmələ gətiribdir. Ona görə də bu damarlanmaya torvari damarlanma deyilir. Məsələn, bağlarda biz əgər meyvə bitkilərinə baxsaq, alma, armud, gilas və s. onların hamısının yarpaqlarının bu cürə torvari quruluşda olduğunu görərik. Burada isə görürsünüz, ana damar yoxdur. Damarların hamısı bir ölçüdə yan-yana paralel şəkildə düzülüblər və ona görə də buna paralel damarlanma deyilir. Paralel damarlanma ən çox dənli bitkilərdə, məsələn, qarğıdalda, taxıl bitkisinin yarpaqlarında olur. Burada isə fikir verirsiniz, uşaqlar, bax, orta damardan başqa kənar damarlar qövsvari əyiliblər. Buna da qövsvari damarlanma deyilir. Məsələn, hamımızın tanıdığımız bağa yarpağı bitkisinin yarpaqları bu cür damarlıdır. İndi isə biz yarpağın daxili quruluşu ilə tanış olaq. Əgər biz yarpaqdan, lansetlə bir kəsik götürüb mikroskop altında baxsaq, bax, yarpağı daxili quruluşunu belə görmüş olar. Yarpaq xaricdən, yarpaq üst dəriciklə, baxırsınız, dəriciklə örtülüdür. Dəricik nazikdir və şəffafdır. Dəricin əsas funksiyası odur ki, yarpağın daxili möhtəviyyatını, daxili lətini xarici təsirlərdən qoruyur.
qoruyur. Həm də ki, dəricik şəffaf olduğuna görə günəşin işığı maneəsiz yarpağın içərisinə daxil olur. Dəricin altında görürsüz eyni ölçüdə sütun şəklində hüceyrələr yığılıb ki, bu hüceyrələr sütunvari toxmanı əmələ gətirir. Sütunvari toxmanın altında isə dairəvi hüceyrələrdir. Onlar bir-biri ilə bir qədər aralı şəkildə düzülüblər və elə bil ki, süngəri xatırladılar və ona görə də bu toxmaya süngərvari toxma deyilir. Və baxsanız, görürsünüz ki, hüceyrələrin arasında boşluqlar var, o boşluqlara hava daxil olur. Süngərvari toxmada eyni zamanda baxsaq, görərik ki, burada yarpağın içərisində olan borucuqlar var. Yarpaq borucuqları və ortada isə, bunlar yarpaq borucuqlardır, bunlar isə əliyə bənzər borucuqlardır, əliyə bənzər borucuqlarda yarpaqlarda hazırlanmış üzüm maddələr hərəkət edir. Ancaq yarpaq borucuqları vasitəsilə isə su və suda həll olmuş mineral maddələr hərəkət edir. Sonra əgər biz yarpağın hər tərəfinə baxsaq, yaşıl rəng görərik. Çünki yarpağın bütün qatlarında, bütün hüceyrələrin arasında çoxlu miqdarda yaşıl hüceyrələr vardır ki, o hüceyrələr də xloroplastlardır. Xloroplastların içərisində xlorofil pigmenti var. Məhz yarpaqlara yaşılıq rəng verən həmin xlorofil pigmentləridir. Xlorofil pigmentində fotosintez prosesi gedir. Xlorofil pigmenti eyni zamanda günəşin təsiri altında əmələ gəlir. Əgər biz bitkini götürüb, qaranlıq bir yerdə saxlasaq, bu zaman onun rənginin solduğunu görəcəyik. Nəyə görə? Ona görə ki, xlorofil pigmenti günəş şüalası olmadığından yox olub gedir. Demək, lap altında isə görürsüz xüsusi hüceyrələr var ki, bu hüceyrələr lobiya oxşuyur, ortası da belə yarıq şəklindədir, bunlara ağıcıqlar deyilir, ağıcıqlar yarpağın həm çox yarpaqlarda alt tərəfdə olur, ancaq elə məsələn su bitkilərində yarpağın üst tərəfində olur, ağıcıqlarda mühüm proseslər gedir, fotosintez prosesi, tənəffüs prosesi, eləcə də buxarlanma prosesi məhz bu ağıcıqlarda gedir. Ağıcıq hüceyrələrin, görürsünüz, burada xüsusi qapayıcı hüceyrələri var və bu qapayıcı hüceyrələrin kömək ilə ağıcıqlar vaxtaşarı açılır və qapanır. Nə vaxt ağıcıqlar açıla bilər, nə vaxt qapana bilər? Demək, əgər ağıcıqlar, əgər hava işıqlıdırsa da, kifayət qədər su varsa, bu zaman ağıcıqlar açıq olacaq. Nəyə görə? Çünki bu zaman fotosintez prosesi gedir, həm də buxarlanma prosesi gedir. Yox, elə ki, qaranlıq oldu və yaxud hava istidir, və yaxud hava küləkdir, bu zaman ağıcıqlar görürsünüz, qapanır. Nəyə görə? Ağıcıqlar qapanır ki, bitkidə olan artıq su buxarlanmasın. Bu uşaqlar, görürsünüz, bu Viktoriya bitkisidir. Viktoriya bitkisi su bitkisidir. Bəyək, mən dedim ki, ağıcıqlar əksər bitkilərdə yarpağın altında olur. Ancaq Viktoriya bitkisində isə yarpağın üst səhtində olur. Nəyə görə? Əgər yarpağın altında olsaydı ağıcıqlar, onda tənəffüs prosesi baş verməzdi. Çünki suyun üzərində ağıcıqlar suya batmış olardı. Ancaq görürsünüz, burada Viktoriya bitkisinin bir özəl xüsusiyyəti vardır ki, o çox böyükdür. Hətta onun diametri 3 metrdən də çox ola bilər. 3 yaşında uşaq sərbəst onun yarpağı üzərində oynaya bilər. 35 kilogram yükə Viktoriya bitkisinin yarpağı dözümlüdür. Burada isə görürsünüz, yarpaqlar bitkilər üzərində xüsusi qayda ilə düzülüblər. Elə düzülüblər ki, hər bir yarpağa günəş şüası düşür. Yarpaqların belə düzülüşünə onların mozaikası deyilir, yarpaq mozaikası deyilir. Yarpaq mozaikasında yarpaqlar heç də öz formatını dəyişmirlər. Sadəcə olaraq irdi xırdalı ola bilərlər. Amma məsələn, əncir bitkisində isə bu yarpaqlar yuxarı hissədən bölümdə ola bilərlər. Amma aşağı hissədə isə onlar bütöv olurlar, biraz da xırda olurlar. İndi isə uşaqlar, mən sizə bir dənə ev tapşırığı vermək istəyirəm. Görürsünüz, bu şəkildə müxtəlif yarpaqlar vardır. Tapşırıq necə olacaq? Şəkildə gördüyünüz yarpaqlar bir-birində nə ilə fərqlənir? Siz onların diqqətlə baxırsınız, fərqli cəhətlərini qeyd edirsiniz və gələcək dərsimizdə məhz biz onları müzakirə eləyəcəyik sizinlə. Beləliklə,
Əziz uşaqlar, bugünkü dərsimiz sona yetdi. Sağ olun, sağlıqla qalın. Növbəti dərsdə görüşənə qədər. Əsas odur ki, evdə qalın, ancaq dərsdən kənar qalmayın.